Verilişin sponsoru Depavit D3 vitamini. Hər vaxtınız xeyir olsun, hörmətli mənim süfrəm izləyiciləri. Mən yenə sizin qarşınızdayım. Bura mənim süfrəmdir və mənim süfrəmdə ənənəvi olaraq Elmira xanım yenə buradadır. Xoş gördük Elmira xanım. Salam Fərid, salam. Necəsiniz? Çox sağ ol. Yaxşıyam. Səni görəndə oluram yaxşı. Mən də sizi görəndə oluram əla. Bilirəm ki, hazırlanan təamlar hamısı sənə ləzzət eləyir. Mənə də ləzzət eləyir tamaşaçılarda, hətta buradakı kollektivə də ləzzət eləyir və hamı dörd gözlə bu yeməklərin hazırlanmasını gözləyir. Bugün maraqlı təamlar görürəm burada, kiftə görürəm və digər məmulatlar var. Deməli, bugün mən rizə kiftə hazırlayacağım. Birinci ol, ilk birinci, olarak. Azərbaycan Milli Mətbəxinə aid olan bir xoreydi. Və indi dəbdə olan, xanımların çox xoşuna gələn, zövqünə uyğun olan islak kek. Ooo, ən sevdiyi. Lab yaxşı. İslak kek, içini açırsan belə axır. Bəli, bəli, bəli. Elə elə olacaq. Super, super, super. Mən nə kömək lazımdır sizə eləməyə hazıram. Bir yerdə bişirək, hazırlayaq. Küftə üçün nə lazımdır? Ənənəvi reseptdir, yoxsa fərqi? Deməli, yox, burada bir problem, bir fərqi yoxdur. Sadəcə olaraq, məsəl üçün, mən bugün bu ətin içinə düyü əlavə eləməmişəm. Amma xanımlar istəsələr evdə, məsəl üçün, yumru düyü əlavə edərlər, amma az miqdarda. İstəsələr bulqur əlavə edərlər. Məsəl üçün, bax, pəhrizdə oturan xanımlar bunun içinə bulqur əlavə edə bilərlər. Deməli, mən əti çəkmişəm, yarım kilo ətdir, bir dənə soğandır, duz istiyor, sarı kök. Mən onu yaxşı yoğurmuşam və 2 saat soyuducuda dinləndirirəm. Nə üçün ki, onda bu küftəcilər istəyə təmasda olanda açılmırlar. Noxud olacaq bunun üçün də? Yox, bu xoreydə noxud olmur. Bakı küftəsi o zaman başqa bir şeydir də, onun noxud olmur bunun üçün də? Bunda noxud olmur, sadəcə olaraq zövqə görə ətin içinə düyü əlavə eləmək olar, zövqə görə, amma olmamalıdır. Bir də bu xoreydə tamat var, küftə bozbaşda tamat yoxdur. Sarı köklən olur. Sarı köklən olur, özü küftə bozbaşın prosesi, Fərid, biraz əsl belə küftə bozbaş pişirmək istəyirsinizsə, deməli biz sümükləri qəşək pişirməliyik. Onun bulyonunda... Bulyonun üstünə əlavə edir. Bəli, və bir məqam var. Yəni ki, xanımlarımızın çoxu kim ki, indi təzə başlayır xoreyi pişirməyə. Deməli, aytan küftəyə yumurta əlavə edirlər. Yox, ora yumurta... O dağılmamaq üçün edirlər də. Onun üçün də əti yoğurmaq lazımdır. Və yoğurandan sonra, küftəcilər eləyəndən sonra onları ovcun içinə... Belə şap-şap-şap. Bəli, bəli, əlivi duzlu suya batırırsan, sarı köklü duzlu suya və bir 15 dəqiqə, 10 dəqiqə döyəcləyirsən. Və nə olur? Həm düyülər içəri girir, yojuk kimi qalmırlar. Çıxmır qaynayanda. Ay, sağ ol. Həm də küftə olur, belə moşna, belə super qalır. Bildim. İçinə də cavalı qoyuruq. Alça turşusu, yəni ki, o zövqə görədir. Yəni, zövqlər müxtəlifdir. Kim istəyir alça turşusu qoyar, kim istəyir gavalı. Mən datda hazırlaya bilirəm kiftəni, həqiqətən. Qonaq eləyərsən bilirəm. İnşallah. Mən də əvvəl-əvvəl sizi kimi eləyirdim, belə kirpi kimi böyrərindən çıxırdı. Daha sonra öyrəndim onu belə-belə-belə. Kotleti də o formada. Yaxşı yoğurmasan o açılır kotleti. Kotletdə mən belə deyim, o kotletin bir az sualı çox mübahisəli bir mövzudur. Məsəl üçün, yaxşı kotlet olmaqdan ötəri, kotlet mütləq ki, iki ətdən olmalıdır. Qoyun, mal və yaxud da ki, malla donuz əti. Nə üçün? Yəni, biz bildiyimiz kimi, mal əti yavandır, amma obri ətlər, onlar yağlı yumuşaqdır. Və mütləq ora az da olsa çörək əlavə eləmək lazımdır. Kartof. Kartof. Yəni, bu mübahisəlidir. Nə üçün? Yəni ki, indi düzdür, bu efir söhbəti deyil. Qapağı bağlı bişməlidir. Mən həqiqə özüm üçün soruşuram. Qapağı bağlı, o parnoydur. Yağsız, kotletlər düzəldirsən, təmiz ət, soğan, duz istiyor, mütləq sarı kök. Yox, elə demirəm. Yəni, biz adi yağın içini atıb qızardırıq. Onun qapağı bağlı olmalı. Qətiyyən. Açıq olmalı. İstəyirsiniz, bir dəfə verilişdə kotlet eləyək biz. Əslində, belə baxanda tamaşaçılar deyir, həqiqətən rahat bir şey deyil. Çünki mən onu neçə dəfə test eləmişəm. Bir dəfə qapağı bağlı, bir dəfə qapağı açıq. Nəyi axırı bildim mən yaxşı kotlet pişirmək üçün? Çox böyük eləmək lazım deyil, biraz orta. 80 qram. Qapağı açıq formada, türklər köftə deyirlər, yəni eyni bir şeydir. Yəni, qapağı açıq formada və biraz nazik. Yox. Yox, düz demədim? Yox. Kotletin əsas məsələsi yağı dağ eləməkdir. Çox olmalıdır. Çox yox. Normalda yağ çox isti olmalıdır.
ki kotleti yağın içinə qoyanda o yığılır, kəfin bıraxmır və o istədiyin kimi həmin o tutalım ki ona ayrılan 5 dəqiqəni o fironu qızaracaq. Bir tərəfdən 5 dəqiqə o tərəfdən. Amma əgər sən onu qapaq qoyursansa o uju parno kotlet olur. Bildim, bildim. Pəhriz kotleti. Tam qızarmır amma. Tam qızarmır. O da ki belə də indi. Yox, yenə də zövqə görə, amma qızarmış kotlet, bir təsəvvür elə, kotlet qızardırsan. Soğan vurursan, göy göyərtirsən, arasında tuzlu xiyar. Yanında da qəşək kərə yağında kartof qızardırsan sarı köklə, qəşək də qara yuxa. Olur, əla. Bir dəfə ye, fərri ye. İndi biz növbəti təyimlərin anonsunu eləyirik, amma hal-hazırda biz ərzuman küftəsi hazırıq. Nə lazımdır? Rizə küftə. Ərzuman dedim. Deməli, rizə küftə üçün, belə yenə haşədən çıxaq, maraq üçün, əyəm biz verilişin içinə biz daxil ola bilmirik də, ərzuman küftəsi eləmək olar. Çox gözəl fikirdir. Yəni, orada bir problem yoxdur. Yəni, ərzuman küftəsi Bakılıların küftəsidir. Hə, göyəm, ələrim Naxçıvanlılarındır. Naxçıvanlılar onu daşda döyürlər. Bəli, bəli. Onların öz üslubu var. Amma ki, deməli, Bakı ərzuman küftəsi, o, deməli, əti çəkirsən soğanla, onun içində mütləq toyuq olmalıdır. Və toyuğun içində mütləq halda olmalıdır yumurta. Və mən, məsəl üçün, bir dəfə eksperiment elədim. Mən yumurtanın əvəzinə bir dəfə şabalı turşu əlavə elədim. Bir dəfə isə ləvəngi qoydum. Və o ərzuman küftəsi bişib hazır olana sonra onu süfrəyə ki, serviz eləyirsən, kəsirsən belə. Təsəvvür elə, ət, toyuq və içində yumurtalar, ya şabalı turşu. Bildirsin, yumurtası olur deysən. Yox, bizim vaxtımızda o bilitirçin yumurtası ümumiyyətlə onda problem idi. İndi maşallah marketlərdə problem yoxdur. Yəni, hər bir yeməyin öz dadı var. İnşallah gələcəkdə həm bütün bu təyamları bu proqramda Elmirə xanımın əlindən yiyəcəyi və hal-hazırdakı küftəmizin... Deməli, Rizə küftə üçün bizə nə lazımdır? Yarım kilo ət, bir soğan çəkdik. Duzladıq, istiyot tadıq, sarı kök əlavə elədik, yaxşıca yoğurduq və belə balaca 30 qramlıq küftəciklər tuturam və 2 saat biz bunu diləndirməliyik soyducuda və belə bir qəşək küftəcik olur. Bizə lazım olacaq bir soğan, bizə lazım olacaq kartof. Kartof da prinsipialdır, o da prinsipialdır. Bunu buxoreyi kartofsuz da bişirmək olar. Qayna oldu, su ilə ət oldu. Yox, indi ki qışdır deyənə, hava soyuqdur deyənə və belə deyək də, yəni ki, xoreyin dadına hamınız baxacaqsınız deyənə, mən bugün kartofu əlavə edirəm və axırda... Uşaqlı evdən, hə? Allah sizi var eləsin. Və axırda mən keşniş əlavə edirəm sonra xoreyin möhtəşəmliyini görəcəksiniz. Başlayaq. Sən icazə versin, mən birinci islak kekdən başlayardım. İcazə verirəm. Çünki o bişəcək proses var. Başlayaq. Zəhmət olmasa. Kömək eləyim. Mənə deməli mikseri sən yandırmalısın, zəhmət olmasa. Siz başlayın, bir mən yandırırım. Deməli, islak kek üçün bizə lazım olacaq 5 yumurta. Bizə lazım olacaq stakan yarım şəkər. Deməli, ay, çox sağ olun. Və mən bunu başlayıram, ağarana qədər çalmaq. Qabdı, görür nə qəşən qabdı, yanlardan çıtlamasın deyə. Bəli, bəli. Getdik. Deməli, islah kek üçün bizə lazımdır 5 yumurta. 5 yumurta. Stakan yarım şəkər. 1 paçka vanil, 1 paçka qabartma. 30 qram kakao, 2 stakan un. 1 stakan süt, 1 stakan duru yağ. Duru yağ kim istəyir, qarğıdalı da ola bilər, günə baxandı. Zeytun yağı yox. Zeytun yağı olmaz, qarğıdalı yağı. Baxın, bu formada nə qədər qarışmalıdır? Ağarana qədər. Bu əllə qarışa bilər, yoxsa qarışa bilməz? Kimin gücü çatır? Başka kimisə mikser yoxdur da. Çırpanla. Bundan eləyə bilər. Bəli. Bundan eləyə bilər. Ağarana qədər, hürmət tamışlasın. Maşallah, indi müasir mətbəxtdir. Məişətdə bu qədər texnika var deyənə. Yaxıq, deyirəm, dənə kimsə işləyədəndə xarab elədi, əlinə davam eləyə bilər. Problem yoxdur. Həyatda bir də ölümə çarə yoxdur. Bəli, bəli, sizin ənənəvi dediyiniz sözdür və həmsə insan məslim olalım sizin bu sözünüzdən. Nəsə xarab olur, deyirəm, ölümə çarə yoxdur, problem yoxdur. Valla da. İşi görmək olar.
Fərid'e zəng eləyirəm, miksirim xarab olub. Fərid, gəl köməklə yumurta ilə şəkəri çalıram. Hörmət tamaşaçılar, baxın bu formada hazırlayırıq və biz bir şey də deyim, biz keçən həftə Elmira xanımın Instagram səhifəsində mənim süram proqramının Instagram versiyasını elədim və tamaşaçılar tərəfindən həqiqətən çox sevildim. Yəni, gələcəkdə bu prosesi davam elətdirəcəyik, onun üçün siz Elmira Qədirova Instagram səhifəsini və Fərid Rəsul Instagram səhifəsini izləyin və bizim İş Media YouTube kanalımıza abunə olun, İş TV YouTube kanalımıza abunə olun və biz o kanallarda internet üzərindən Elmira xanımla birgə sizə təamlar hazırlayacaq. Bir məqamı xatırlayın. Bəli. Deməli, o xanımlar ki, kiminki yumurtaya həssaslığı var, deməli, yumurta ilə şəkər çalınanda... Bax, şimdi sözü kəsdim, bu dükkan yumurtaları var, mağaza yumurtaları. Heç onlardan da iyi gəlmir, o kənd yumurtalarında da o iyi. Kənd yumurtasında, amma elə xanımlarımız var ki, həssasdır. Yəni ki, belə deyim də, indi mən həkim deyiləm, mən özümdən götürürəm. Zobumda problem var. Və mən hər bir iyiyə çox həssasam, bizim xanımlar deyilə. Onun üçün də həssas çözüm var. Vanil. Şəkərlə yumurta çalanda vanil tökürlər və o çox gözəl ətirli olur. İslah kekdə elə bir problem yoxdur, orada kakao var, o daha da gözəl eləyəcək. Baxın, indi yaxından göstərəcəyik hansı rəng almalıdır. Mikserlə işimiz bitdi. Yox hələ. Yox. Baxın, poşet götürə bilərsən. Baxın, hörmət tamaşaçılar, bu formada olmalıdır. Göstərim, rəngi baxın. Bu formaya gəlməlidir və... Ağappaq olur. Ağappaq olur və... Və mən keçən səfər vurguladığım kimi, bu püf nöqtədir, bunu xanımlar hamısı bilməlidir. Nə üçün ki, Fərid, belə deyim, bu biskvit çox, biraz kapriz xəmirdir. İndi süd əlavə edirsiniz. Mən bura südü əlavə edirəm. Bəli. Və mən bura əlavə edirəm duru yağımı. Süd bir istəkan, armudu istəkan olmalı. Armudu istəkanla. Belə deyim, mən bu reseptdə bir balaca dəyişik eləmişəm. Nəyi dəyişmişsiniz də, deyin? Südlə yağın miqdarın. Artırmışsınız? Yox, azaltmışam. Niyə görə? Bir stakan. Ona görə ki, o kifayət edir. Mən əvvəl evdə bişirdim, prob elədim. Gördüm ki, məni qani eləyir və mən xanımlara o resepti təqdim elədim. Və əlavə? Kakaomuz. Bəli. Görürsünüz, təcrübə, sınaq başqa şeydir. Yavaş-yavaş insan resepti də dəyişə bilir. Bəs mən həmişə deyirəm ki, görürsən ki, mən bunu əlimlə, bax, tel çırpanla da, yəni yumurta çırpanla, ki, niyə bizim yumurtamızın köpü yatmasın? Xanımların çoxsunda bu problem yaranır. Yəni, mən Amerika icad eləməmişəm, əstağfurullah. Sadəcə olaraq, mən prob eləyirəm və mən çox bir mükəmməl bir insanla işləyirəm bir məktəbdə. Xone Kek Pastry School-da Gülnar xanıma. Bəli, tanıyıram. Gülnar xanım mükəmməl, mühtəşəm bir ustadır. Yəni ki, məktəbin rəhbəridir. Və mən bu qarışımla bir stakan götürürəm. Niyə götürürsünüz? Maraqlıdır. İndi görəcəksiniz. Hə, gözləyək. Baxın, hörmət tamaşaçılar, mən keçim bu tərəfə. Mənim süfrəmdə bugün islak kek hazırlanır və birazdan o islak keki çayla vuracaq bədənə. İnşallah. Və bir istəkan götürdü. Bunu götürdüm. Hə, mən biləm niyə götürdü, demirəm. Çünki üstünə o içiliyə əlavə eləyəndən sonra üstünə əlavə eləyəcəksiniz. İki stakan unumu əlavə elədim bura. Elə? Hə, bayaqdan un qatmamışsınız hələ? Yox. Bir də bu ümumə qabartma tozum. Düzdür. Bəli. Bunu elədik. İnan, evdə özüm də pişirə bilərəm. Çox hasan, pratik. Özü də bu kek hamının xoşuna gəlir. Deməli, mən bir dəfə canlıda elədim və mənim telefonumda həmin o vaxtı problem yaşandı. Canlını diyandırdı. Dözə bilmədi, hava çox istəyirdi. Amma maşallah, maşallah... İndi Elmirə xanım telefonunu dəyişib və rahat soyuq. Bəli, mənə telefonu, mənə mətbəxi hədiyə eləyən xanım telefonu da hədiyə elədi. Bəli, Fərid, Allah harada yaxşı insanlar var, Allah hamısının ürəyinə görə versin. Amin, inşallah. Mən keçən səfər canlıda dedim, sən adətən mənim canlımda olursan. Və mən dedim, 2020-ci ilin mənə
üç gözəl insanı, üç yox, dörd nəfər, ikisini deməyəcəm, yəni o reklam kimi gedir, yəni ziddir. Amma onlar özləri də bilirlər ki, mən heç onu yaddan çıxartmıram. Amma İradə xanımı, kim ki mənim mətbəximi rekonstruksiya elədi, Fərid sizi... Mən də. Bəli, mən siz mənim üçün hədiyə oldunuz 2020-ci ildə. Və mən məsəl üçün narahat olanda, yəni səhhətlə, mən deyirəm ki, sənin ixtiyarın yoxdur. Səni uşaqlar gözləyir, çəkiliş olmalıdır. Elmira xanım bizim ailəmizin böyüdür, bir üzvüdür. Və biz Elmira xanım gələndə dadlı yeməklər yeyirik. Çox xoşdur. Çox maraqlı, çox qəşəng, yaxşı atmosfer burada olur. Və biz belə şadıqsa, belə əhval-ruhiyyəmiz yüksəkdirsə, inanıram ki, tamaşaçıların da əhval-ruhiyyəsi iki qat yüksəkdir. Onlar bizim proqrama baxırlar, maraqlı reseplər əldə edirlər. Və keksimiz hazır. Qabımı yağlanmışam. Mən niyə bu qabı? O nə yağ olmalıdır? Bitki yağı, mütləq bitki yağı olmalıdır. Günə baxan yoxsa qarğıdalı? Dəxli yoxdur. Xanımların əlin altında hansı yağdır ona görə. Mən indi desəm ki, qarğıdalı, komentə yazacaqlar, onlar biz ora bitki, günə baxan yağı. Siz ona görə hamısın, nə əlinizdə, cüzeytun da ola bilər. Duru yağ. Və gör, bu formada əlavə edirik. 170 dərəcədə alt üstə qoyuruq sobanı. Alt üst, konveksiyasız. Yəni, konveksiya vacib deyil. Onsuz da bu bişəcək. Amma niyə mən südlə duru yağı azaltmışam? Bir az pəhrizə görə. Hələ pəhriz dediniz, növbəti son iki hissədə pəhrizlə bağlı, dietlə bağlı bir qonağımız olacaq. Məşhur dietoloq Şəfa Yadigarova qonağımız olacaq və ona sual verərik ki, görək bu pəhrizlə bunu yemək olar yoxsa yox? Və ev şəraitində biz bunu belə vırmalıyıq stola. Vıraq da burada, eybi yoxdur, səs gələr. Çox səs olacaq. Eybi yoxdur, vurun, vurun, əsas yaxşı çıxsın. 1, 2, 3, getdi. Bir də vurun, eybi yoxdur. Ona görə ki, xanımların çoxsunda bu problem yaşanır, Fərid. Onların, deməli, orta köpür, qıraq olur, çöpür. Vurmaq lazımdır, yenə yoxsa lazım deyil? Vurmaq istəyir, vur. Vuraq bir-iki dənə. Qabı sındırma, vur. Mən bunu belə vururum, siz də reklamlara baxın. Günəş D vitamininin təbii mənbəyidir. Amma qışda günəş olmur. Ona görə əhalinin 50% D vitamini çatışmazlığından əziyyət çəkir. Mən sizə Defavit D3 vitaminini təqdim edirəm. Elə əsl qışın malıdır. Bu formada flakonlar var, damcı şəklində və bu formada tabletlər var. Bu, dərman vasitəsi deyil, təbii qida əlavəsidir. Siz immunitetinizi gücləndirmək istəyirsinizsə, virus və infeksiyalara qarşı müqavimət əldə etmək istəyirsinizsə, Defavitdən istifadə edin. Defavit D3. Qoy həmişə günəş olsun. Saç düzümümə görə Usta Sulduz İmanlıya təşəkkür edirəm. Sağ olsun, gəlir studiyamızdan mənə saçımı, baxın, bu gözəl formaya salır. Verilişin sponsoru Defavit D3 vitamini. Reklamlar bitdi, Elmira ananın hazırladığı ıslak kek artıq o tərəf. Ay, yaddan çıxdı bu. Yox, yox. Bunun üstünə əlavə edəsiniz. Qorxuddun mənə. Bu, yaddan çıxmayıbdır. Deməli, xəmirdən götürdüyümüz ki, kütlə var. İndi mən ıslak kekin sosunu hazırlayacağım. Burada? Sosun. Deməli, xəmirdən götürülən sosu mən boşaldıram qazana. Baxın, Elmira xanım hamısının ev əşyaları ilə eləyir. Baxdıq ki, bu çay stəkanının hamının evində var. Bu çay stəkanından olmalıdır, o armudu stəkanından olmalıdır. Yəni, belə deyək də, Fərid, bu stəkanda un 140 qramdır, şəkər də 200 qramdır. Yəni, Aydın xanımla yazılır ki, Elmira xanım, evinizdəki stəkanı yazın. Mən də deyirəm ki, bu mümkünatı bir şey deyil. Xrustal stəkanlar hamısı müxtəlif ölçüdədir. Yəni, çalışın, valla, biraz dövlətləşsəydim, qızların hamısını 9 matıq tərəzdən alıb hədiyə verərdim. Tərəzi ilə işləmək əsasdır. Tərəzi ilə, ümumiyyətlə, mətbəxtə, əyəm xanım evdə özünü həsr eləyirsə, biş-düşə, onun balaca tərəzi mütləq mətbəxtə olmalıdır. Yəni, o, qaçılmaz bir şeydir. Deməli, bir stakan çalınmış kütlədən mən götürdüm, tökdüm qazana. Bura mən stakan yarım süd əlavə edirəm. Və mən bura belə qərəçi şokolad var ya, hazır alırsan. İsti şokolad, marketlərdə satılır. Ay, sağ ol. Ondan da bu üç paçı. İslak olan o olacaq da, içiliyi o. İslak olacaq. Və bu paraşok burada nə verir? Dat.
şokoladın dadın, islak kekin üstünde şokoladın dadın. Ve ben başlayıram bunu pişirmeye. Bakın hazırda isliği hazırlanır. İki de daha azdı. Problem yoktu. Dörde koy, zahmet olmasa. Artık yavaş yavaş ben öğreneceğim bunların dilini. Ve bu elə ki kaynara düştü. Niye kaynara düşür? Çalınmış kütlədir də, yumurta, şəkər, vanil. Ki o pişsin, düz içi qalmayacaq. Və bizim islak kekimiz peçdən çıxanda, Allah qoysa, peçi qoymuşuq 170 dərəcədə, konveksiyasız. İndi o pişəcək, bukvalli 20 dəqiqə o hazır olacaq. Siz belə eləyir, vaxt itirməyin, mən onu qarışdırım, siz də burada küftəyə başlayın. Ola bilər, olar, siz olar, kesin. Çox özəl olar. Mən başlayayım bunu eləməyə, yavaş yavaş. Görsüz kaynara düşür demək olar. Baxın, içliyi hazırlayırıq hazırda, kaynadırıq. İçliyi də bir də Elmira xanım təkrarlasın. Deməli, götürdüyümüz bir stəkan. Çalınmış kütlədən biz bir stəkan götürürük. Tökürük qazana. Ona stəkan yarım süd əlavə eləyirik. Və 3 paçka qaryaçı şokoladdan. İsti şokolad isti əlavə şokolad. Və qaynadırıq. Və onu qaynadırıq. Onu biz niyə eləyirik? İslak kekdən qəşək, bir inanılmaz bir şokolad dadı gələcək. Bunu biz kakaondan eləyə bilmərik də. Yalnız ondan olmalıdır. Fərid, belə deyim. Mənim səhifəmdə ikinci variantı soğusun resepti var. Sadəcə olaraq o ağırdır. Orada deməli bir stakan duru yağ olmalıdır. Orada kakao olmalıdır. Bir stakan süd olmalıdır. Və şəkər olmalıdır. Ən münasibi budur. Rizə küftə üçün mən soğanımı xırda-xırda doğruyuram. Çox sağ ol. Siz sağ olun. Əsl ev yeməyidir, hörmət tamaşaçılar. Elə bu soyuq qış günlərində küftə yemək məsləhətdir. Rizə küftə çox gözəl. Olar mən Rizə küftə ilə bir əhvalat danışam? Danışın, Rizə küftə əhvalatı gəlir. Mən deməli, Allah cəmi ölənlərə rəhmət eləsin. Mənim yoldaşım tikə əti xoşlamırdı. Bilmirəm niyə. Və mən həmişə, deməli, evdə nə xoray bişirirdim, məcbur olurdum çəkilmiş ətlə xoray hazırlayan. Və biz, mənim ümumiyyətli ürəyim gedirdi sos üçün. Mən tikə xoşlayıram. O yağlı olur üstündə belə. Yox, özü yağlı yox, amma sos da, belə qəşək kartoflu, tamatlı, axırda da keşniş, nə bilim nə. İkisini bir yerdə pişirmək olurdu, nə? Nüşün olmur, o ətin bolluğundandır, maşallah. Külfətin böyüklüyündəndir. Allah hər kəsin ailəsini yarı eləməsin, natamam eləməsin. Allah hamını, hamınızı xoşbəxt eləsin. Çox sağ olun. Mənim üçün həyatda ən gözəl şey odur ki, ailə bitöy, tam olsun. Bəli. Qurana and olsun. Məsəl üçün, stolun başında evin başçısı otursun. Bəli, hər dəfə vurğulayırsınız, başçısı, ən böyük xoşbəxtliyidir. O çox böyük xoşbəxtliyidir. Və xoray gəlir süfriyə, iştahla yeyilir, məsəl üçün. Bir də məsəl üçün, mənim indi bu zəhmət olmasa mənə onu yandırardı. Mən onu eləyirəm, çalışıram. Zəhmət olmasa birini də mənə ver, yine oradan. Buyur. İndi belə bir nüans yaranıbdır. Məsəl üçün, mən çox evlərə gedib görürəm ki, uşaqlar çox şey yemir. Və evin, uşaqların anası məcbur olur deməli. Təzə çıxıb, uşaqlar o təzə eləyir. Bəli, bəli. Nə pişirdi, biz o yerdi. Yəni, ondan başqa səsimiz o. Siz də eləyidiniz, da. Həyə, nə verdi o? İndi inşallah Allah qoysa, indi Allah sənə evlat payı verəndə indi görəcəksən. Mən bunu istəmirəm. Deməli, indiki uşaqlar çoxsu fast fooda əl atır. Dönərdir, nə bilim, şaurmadır, nə bilim, o qamburgerdir. Valla, mən dönəri Bakıya gələndə yerdim. Bizim o vaxtı rayonu Valla döner cana ziyan eləmir, amma yəni ki, biri var ki, süfrə başında o ailə nahar eləmək kültürü var deyən, mədəniyyəti var da. O evdə ruzu da olur, o evdə bərəkət də olur. Yəni, hamı oturur, yemək yeyir, yəni da yemək yeyəndə dava eləmək yox. Məsəl üçün, yemək qutarandan sonra, ay ana, məsəl üçün, çox sağ ol, əllərin var olsun. Gel bir dənə çay ver. Nə qəşək bişirmişsən, necə qəşək hazırlamışsan. Və xanım özünü nə qədər xoşbəxt sayır ki, həmin an o öz ailəsinə xoş bir təsir bağışlayıb hazırladığı ilə. Məsələ budur. Yəni, biz belə görmüşük. Və mən bu rüzə küftəni məcbur olurdum. Düzdür, belə yumru yox.
lülə sayağı eləyirdim. Amma eynən, ha, bax, sosu necə bişirirdi. Və illər keçdi. Mən deməli, keçən il bilmişəm ki, akası mən daimi rizə küftəyi hazırlamışam. Sonra bilmişsiniz, ha? Sonra bilmişəm ki, bu rizə küftədir. Hörmət tamaşaçılar, siz mənim sürəmi izləyirsiniz. Baxın, biz mətbəxtdən danışırıq. Yəni, demək olar, səhər yeri, günorta yeri, axşam yeri, günün ortası yeri. Yəni, yemək həyatımızın əsas hissələrindən birini tutur və biz də bu verilişdə sizə həm yeməyi göstəririk və növbəti hissədə sağlam qidalanmanı da göstərəcəyik. Hələ ki, bizim kiftəmizin soğanı burada yavaş-yavaş qovuracaq. Çox vaxt aparmayan bir yeməkdir, Fərid. Belə gəldin işdən, bir saatda hazırlamaq olar. Bana məsəl üçün, onlar hə deyim. Deyin, deyin. Bana məsəl üçün, xanım sabah işə gedir də, axşamdan əti çəkdi. Dondursun, qoysun orada. Yox, dondurmaq lazım deyil. Qarışdırdı, bax, belə qəşək bir boş qabın içində yığır və qoyur, strejdir, qoyur soyducuya. Vəsələ, onlar heç nə olmur olar, daha da yaxşı olur. Düzdür, düzdür. Axşamdan məsəl üçün, əyəm onun iş vaxtından gələnlə, yoldaşın arasında məsafə azdırsa, məsələn, soğan da doğrasın. Onu da bir qaba töksün, strejdəsə. Hazır kartof da satırlar marketdə. Yox, kartof eybi yoxdur. Kartof, soğan qızarana qədər o kartofu təmizləyə bilər. Noxud da var qaynanmış, hər şey. Hər şey soyducuda, marazilkada. Bəli. İstəyirsən noxud qat, istəyirsən... Əsas vaxt aparan nədir? Bu küftələri tutmaqdır. Bəli. Və onun çarəsi var. Və xanım soğan qızarana qədər kiftəsini çıxardır soyducudan, gətirir. Görsən ki, mən qəşəyəm. Deyir, dörd də, parmağında dörd mələk var. Maşallah, maşallah. Hər iş, həm danışırlar, həm qulağıma söz deyirlər. Baxın, qulağıma o tərəfdən danışırlar uşaqlar. Bu tərəfdən ki, əlim işdir, ağzım işdir. İndi deməli, sən təsvir elə, Allah qoysa. Bəli. Körpəniz olur və mələk çatdırmır. Bəli. Deyəcək ki, Fərid, orada nəsə elə deyəcəksən ki, mənim imkanım yoxdur. Deyəcək, biz Elmirə xanıma nə yaxşı kömək eləyirsən? Yox, o, biz nədir? Yemək bişirmə sövv məsələsidir. Əhval məsələsidir. Əhval oldusa... Onlar ilə baxın bura. Baxın, baxın. Baxın, soğanımız qaynayır. Soğan qaynayır. Bir dənə söz deyim, siz... İkisindir. Həmişə yaxşı dadlı yemək hazırsınız. Amma əhvalınız elə olurmu pis olanda? Yemək dadsız çıxsın, elə şey olur. Yox, olmur axı. Onda başı ki, durmaram peşin böyrünü. Durmursunuz, bişirmirsiniz, hə? Əhvaldan asılıdır. Amma məcbursunuz da. Mən yemək bişirəndə, mən gərək daxildə orada mənə qəşək mahnı, bir musiqi səsi gəlsin. Necə musiqiləri sevirsiniz, deyin? Müxtəlifdir zövqim, amma axır vaxtlar nəsə müharibə düşəndən bu yana bir mahnı var, çox takılmışam o mahnıya. Buyurun. Bir xatirə qaldı səndən. Hə, hə, pis mahnı deyil əslində. Yox, qəşək mahnıdır. O mahnını iki variantda qulaq asmaq olar, amma o mahnı daha çox mənə xoş gəlir. Bir də indi İranın mahnısı var ya, eşq. İran, o eşitməmişəm. İranlı müğənnildir. İranlı müğənnildir. Nəncə bunu eşitməmişəm? Nə biləm, eşq. Bir qəşək mahnıdır ki. Nəsə tanış gəldiyində, baxaram gedirəm. Mən də xoriyi bişirənə qədər cavanlığım yadıma düşür. Hə. Gözəl günlər yada düşür. Və görsünüz, hər şey bir xatirədir. Dəli. Bir xatirə qaldı səndən. O mahnı çox bir təsadüf oldu. Oğlan rəhmətə getdi, Vüqar Biləcərli. Mən onu o qədər tanımırdım və axır vaxtlar başladılar oğlanı göstərməyə və onun şeirin də o nə yazırdısa onun canlından belə deyirdi. İndi baxma da, indi mən haradasa daxildə qəhər boğur da məni müəyyən səbəblərə görə. Və bir dəfə təsadüfən gördüm o klipdi və Vüqarı görsədilər və bu mahnı gedir. Sən təsəvvür elə, gecə ilə mən o mahnını YouTube-da tapdım və mən ona çox qulaq asıram. Neynəmi o var? Mən istəyirəm ki, sən bunu eləyəsən altı, soğanın altı. Çox yanmasın. Ya da ki, biz bunu belə eləyək. Dördə bunu qoyaq, 9-a onu. Bu qaynamalıdır. Qaynamalıdır, hə. Kekimiz bişir. Bu ev şəraitində hörmətli redaktorumuz sual verir. Yəni, o necə tənzimləyirlər? Tutaq ki, qazın altını alırlar, orada temperatur olmur. Mən ümumiyyətlə, Fərid, evdə xoreyləri vanxotda bişirirəm. Vanxot, elə dadlı olur. Çox. Həm gec olsa da, amma tam bişir də. Bax, mən o xarici mətbəxlərə baxıram, onlar nə inirlər? Bax, soğanı belə öldürürlər, sonra başlayırlar öbürü ərzaqları əlavə eləməyə.
Mən bütün və bizdə deməli bax Fərid sousum qaynadı. Düzdür? Və mən onu çəkirəm kənara. Artıq sousumuz hazırdır. Sousumuz hazırdır və mən ara sıra belə qarışdıracağam ki, üzü qaymaq bağlamasın. Qızlar bilirlər onu. Və sən zəhmət olmasa bunu altıya elə quzu kəsərəm sənə. Eləyirəm bir dəqiqə. Və bizim deməli bəylərimiz elə ev var ki, bizim bəylər soğan xoşlamırlar yeməyə. Elə. Soğandan dadlı şey var. Konişna. Və biz evin xanımı məcbur olur neynəsin? Ya o xoraya soğan vurmasın, ya onu körkədən keçirsin. Bu aparatlar var, belə qorsan vızşşş. Dolap xırda doğrayır. Ondan elə məlum var. Heç bir problem yoxdur. Əsas odur ki, amma xoraya dad verən imin soğandır. Elə. Mən məsəl üçün yenə deyirəm ki, xaricdə bir kanal var, ora baxıram və onların o soğanın diri qalmağı, yəni o ola bilər ki, ümumiyyətlə mətbəx aləmində heylə olmalıdır o. Mən deyə bilmərəm. Mənli yox. Mən soğanı bilsən necə eləyirəm? Sən onu bir dəfə görmüsən. Görmüşəm. Tam belə öləndən sonra, o rozvu olandan sonra mən onu başlayıram, o biri. Hələ var. Var, var, var hələ. Belə yəni, bəzi adamlar var ki, tutaq ki, sous bişirirlər. Biber qatırlar. Biber gezmişəndə axı biberi tez qatmaq lazımdır ki, soğanla ölsün o. Və pomidoru da tez öldürməli. Bir məqam. Xeyr. Niyə? Biberi sən gec qat yenə. Onun bişməsi bişəcək. Bişmir axı diri qalır. Qalsın da nə olacaq biber də. Zato o xori gör necə ətirli olur. Xırda-xırda doğrayırsan biber itirir. Yaxşı ki dedin bizə gələndə mən onu bilərəm da. Ha, bilirəm. Bax deyirəm. Başı sənçili yeməmişim biber orada olmasın. Bəli, bəli. Biber xoşlayıram. Yox, biber xoşlayıram sadəcə ölməlidir o yeməkdə. Yeməkdə və bozbaşı yeyəndə də o pomidoru hiss eləməli deyirsən, o itməlidir onun üçün. Onun üçün də qaz plitəsi ona görə rahatdır. Yəni mən onu konkret qoyuram, öz xodum nədir, təmizim. Məsəl üçün mən halva çalırsan. Halva qurban olum. Halva deyirlər, halva dedinsə çalınmalıdır. Hə. Mən siz səhifədə hər dəfə paylaşırsınız. Anama deyirəm, yazıq anam deyir ki, ölənlərin rəhmət bir dəfə çal. Yazıq bezib bu halva çalmaqdan. Bir dəfə eləyəsə ürəyim istədi çayla. Mən bilsəydim, bu gün sən çox... Bugün şəhid üçün halva çalmışam sizə. Gün çalmışsınız, hə? Sifariş olubdur. Eyvi yoxdur. Növbəti şeydə eləyərsiniz. Efirdən sonra da eləmək olar. Sən inan yine ki, qızların ürəyincə olar. Mən elə xoşlayıram. Özüm o halvanı hazırlamağın... Hə. Eləmək istəyirəm, özüm hazır edirəm. Amma mən umacılı halva eləyirəm. Mən də, bizdə də umacılı bişirirlər. Yox, ona görə ki, canı bölgəsi tər halva eləyirlər. Yox, tər halva deyil. Umacılı onlar əldə, belə xırda anam elə bişirir də. Quzu kəsərəm. Mən anama deyirəm, o elə bir gecə saat 3-də olsa durur, o qorxur. Durur, hazırlayır. Saat elə bir 2-də deyirəm, durur, hazırlayır. Yox, halva məsələsi belədir də. Sənin başına dönərəm, qurban olaram sənə. Halva Azərbaycan mətbəxində desertdir. Mən bilirəm. O hüzür üçündür. Onu o vaxtı eləyiblər ki, elə bir tutaq hüzürə gəlib oturub yesinlər, taqətləri olsun yol getməyə. Eynən. Və o qədər tutumlu bir şeydir ki, və çayla əla gedir. Ay, sağ ol. İndi də adətdir də, indi qalıb yas mərasimlərin üçün, həmişə orada istifadə olunduq üçün. Mən o deyən kimi, anam deyir ki, ürək uşağın halva istəyir, durum hazırlayayım. Yox, o yaxşı eləyir, o savabdır, söhbət yoxdur. Amma yenə deyirəm ki, halva elə bir bişintidir ki, onun bərəkətinə qurban olum. Onu, məsəl üçün, o hüzrə adiyyatlığı yoxdur. O, milli mətbəximizin desertidir. Firnidir, halvadır, şamaxı zonasında sucuq bişirirlər. Məsəl üçün, biz o günü Elzə Seycanla danışırdıq, bizim Mələk xanım, Bibi gəlinimdir də. Hə, qomsuz? Bəli. Nə gözəl. Mələk xanım, mənim yoldaşımın bibisinin gəlinidir. Bəli, salam Məli. Mən çox istəyirəm, çox gözəl əl qabiliyyəti var. Və o Şamaxı zonasına aid sucuq. Deməli, Şamaxıda konkret xanımlar var ki, buğdada nişasta çəkirlər. Bilmirəm. O adi kraxmaldan deyil. Və o nişastadan... Deməli, sucuq bişirirlər. Bilsən nədir? Elə bilsin ki, rahatlığımdır. Və axırda ucu bulutlara onu tökəndən sonra üstünə də qovrulmuş, xırdalanmış qoz ləpəsi. Pə, otur, heç əziyyət çəkmə. Lıp, gedir aşağı. Burada kiftəmizin soğanı artıq hazırlanır. Sizi gözləyirik. Siz də bizi gözləyin. Reklamlardan sonra bütün prosesi daha ətraflı başa salacaq sizə. Sizə Astara Düyü haqqında danışmaq istəyirəm. Astara Düyü bir başqa aləmdir. Astara Düyü yerlidir, öz məhsulumuzdur. Haşimi dövründən bişirir sizi evdə. Qonşular gəlib deyəcək ki, bu nə düyüdür? Bu Astara Düyüdür. Qeyd edeyim ki, Astara Düyü təbiidir, yerlidir. Yəni o düyülər oldu, dillərindən plastik ondan bundan, ondan deyil. Yəni 100% təbii orqanik düyü Astara Düyü. Siz də alın, siz də razı qalın.
Reklamlar bitdi, verilişimiz davam edir hörmətli tamaşaçılar və Elmirə xanım əlcək geyinib. Hə. Niyə geyinmisiniz? Kekim hazırdır. Hazırdır artıq. Bəli, bəli. Baxın, bəh, bəh. Yaxın durma ki, səni yandırmasın. Gözləyək, kekimiz hazırdır və bizim qonağımız var. Qonağımız məşhur dietoloq, həkim Şəfa Yadigarovadır. Hoş gördük. Hoş gördük, Fərid. Necəsiz? Çox gözəl, elə keykin qoxusu mənə də tutdu. Baxmayaraq ki, mən pərizli, yəni sağlıqlı qidalanıram, amma bunun da çox gözəl qoxusu var. Bu da sağlıqlıdır, amma bunu da yemək olar, amma miqdarında. Ümumiyyətcə, hər bir şey miqdarı olmalıdır, təbii ki. İndi görək nədir orada. Elmirə xanım, indi düzəltdiyiniz içliyi əlavə eləyəcəyik. Deməli, keki çıxardırıq. Bəli. Mən keki doğruyuram, sonra mən onu çəngəlləyəcəm. Tutsun da. Və sosu gəzdirəcəm kekin üstünə. Bu bayaq bizim bişirdiyimiz sosdur. Və Elmirə xanım prosesi eləyir, tamaşaçılar diqqətini izləsin. Yəni ki, bax, kekdə bunu çöpünə yoxlamağa da dəyməz. Bax, belirlisin, görsün ki, bəlkə necə oldu, miqdarı necə tutuzdurdursa Elmirə xanım. O tərəfi artıq şişdi, nə bu tərəfi artıq şişdi. Tam standartlara uyğun. O mütləq lazımdır. Yəni, xəmiri formaya tökəndə mütləq deməli altına dəsmal qoyub həmin formanı 1-2 dəfə çırpmaq lazımdır stola və xəmir hər yerə eynən yayılacaq. Onu hər dəfə onu elə. Elə mənim də sualım bir xanım kimi. Bəli, Şəfa. Bütün şirniyyatları, kekləri hazırlayanda. Əsas biskvit, biskvit hazırlayanda. Bir də bu, yəni bu biskvit xəmirinə aid eləmək olar da. Ümumiyyətlə, mənim dietik desertlərim də olsa, yəni onları elə çırpsam, yəni eyni qaydada. Bəli, bəli. Yəni ki, xəmiri belə yəni duruq xəmirdir. Amma altında dəsmal olmalıdır. 1-2 dəfə belə onun üstünə vuranda artıq xəmir durudu axı, o yayılır bütün formaya. Boşluq qalmır içində. Boşluq, həm də içində lazımsız havalar hamısı çıxır. Fərid, görürsünüz, elə mənim üçün də bir faydalı, bir elə qonaq gələn kimi sizin efirdən faydalı məsləhət aldım. Siz neyniyəsiniz? Siz hansı faydalı təmləri hazırlayasınız? Siz bunu öyrənin bizdən, biz də onu sizdən öyrənin. Siz də məndən öyrənin. Mən Fərid, bugün mənə çox müraciətdə edirlər ki, necə edək arıqlayaq, necə edək formada olaq, necə edək ki, bax, elə bu keksləri yedik və digər yeməklər yeyəndən sonra nə yeyək ki, tez kilolardan azad olaq. Ay, maşallah, çox maraqlı oldu. Mən bilmirdim ki, bunu belə eləmək lazımdır. Boyumu alıram. Bunu onun üçün eləyirik ki, sosu üstündən gəzdirəndə o biraz da elə bilir ki, içinə sos işləyəcək. Hətta dietik brownie də eləyəndə mən düşünürəm ki, onun üstünə şokoladı bu şəkildə eləmək olar. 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 Baxın, Elmirə xanım, bugün Şafa dietoloqluğum daşını atacaq. Yəni, bugün yiyəcəyik bunları. Deyəsəm, mən də buradan çox reseptlər alacaq. Elmirə xanımın reseptləri tam fərqlidir, özünə məxsusdur. Bizim proqramı izləyin, daha ətraflı məlumat üçün İnstagram səhifəsində Elmirə xanımın. İslak kekdə mən biraz dəyişiklik eləmişəm. Eləmişsiniz, o dəyişiklik. Şəfa xanım, burada bir yekə stakan, yəni 250 mg süd olmalıydı, 250 mg burada duru yağ olmalıydı. Mən onları azaltdım armudu stəkanı ilə və burada keyfiyyət qətiyyən keyfiyyətə təsiri olmur. Siz elə bir az bunu dietik elədiniz də, yəni daha sağlıqlı elədiniz. Azaltdınız da üçün. Yəni kalorajı azaldı, əgər yağ azalırsa kalorajı da azaldı. İndi bunu məsəl üçün yiyəndə, yəni kekin özüdür. Mən bir az həssasım duru yağa. Yəni, amma islak kekinin xəmirində imini duru yağ olmalıdır. Və ona görə də mən yekə stakanı elədim armudu stəkanı. Və o ilə də heç bir şey pis olmur. Amma zətən, Fərid, mən də dietik, məsələn, mərci çörəyi hazırlayırıq bizdə pərizlərdə, məsələn, dişətlər. Un olmur da, içində ancaq mərcidə. Bizdə, bəli, mərci çörəyində yalnız mərci, amma bizdə orada xanımız dediyi kimi zeytun yağı istifadə edirəm mən də, amma az miqdarda. Baxın, bu üstündəki nədir? Qozdur? Bu qozdur. Burada xanımların zövqünə görə bu şokolad da ola bilər, bu kakos da ola bilər. Fındıq ola bilər. Yəni, məsəl üçün, soyuq halda qəşək krem şantini ya qaymağı çalırsan krem və ondan qəşək bir dənə gül buraxmaq olar. Bu, fantaziya xanımlardan asılıdır. Xanımların zövqünə baxır. Bu qoz da onun üstündə olsa olur. Qozu keçirtiyi, balaca körkan. O özü bir başqa dad verəcək, şokoladla.
bir yerdə. Çox şokoladla qoz. Səbirsizlənirəm. Elə yeri gəlmişkən, bu desertdən sonra sual yaranacaq ki, nə edək ki, bizim kilo o məhz qarın nahiyəsində, simitlərdə. Tutaq ki, məndə bax qarın biraz çoxdur. Bə, bunu yedin, sonra küfnəni indi hazırlayacaq, onu yedin. Sizi deyəsən, Elmirə xanım kökəldir elə burada desertlərinə, yeməklərinə. Miqdarda yesək heç kim kökəlməz, mən onu deyim. Yəni, kökəlmə olmaz. Fərq boyunu almır ki, biraz. Axır vaxtı siz gələndən kökəlib, boynuna alır. Biraz, amma... Yox, mən bir şey deyim. Fərid qətiyyən yemək yemir. Yəni, məsəl üçün, samsadır. Yəni, baxmayaraq ki, mən kiloluyam. Yəni, mənim səbəbim var. Mənim şəkərimlə problem yaşanır. Zobumda problem var. Və mən ona görə... Bəli, vitamin D-nin sıfır olduğu, yəni, keçən verilişdə gəzəl diyetoloq var idi və mən gördüm ki, hamısı mənə aiddir. Yəni, mən istəmirəm, sizə görə bir söz deyəm. Yəni, əyəm insan miqdarında yisə, Şəfə xanım, o kökəlməz. Əyəm insanın sinir sistemi normaldırsa, o yenə kökəlməz. Və məsəl üçün... Səbəblər çoxdur, Elmirə xanım. Həlbət ki. Nəinki bir qarmanal sistem, psixoloji faktor, qida, düzgün qidalamamaq burada o deyil. Burada o deyil ki, əsas səbəbini tapmaq lazımdır. Siz görürsünüz, vurguladınız ki, sizdə vitamin D çatmır, tiroid vəzinizdə problem var, şəkəri, diabet var. İndi mən bir... Şəkərsiz. Şəkərsiz. Birinci tip onda şəkərsiz. Mən içəri girəndə Fərid ilə hamısına təşəkkür edirəm. Yəni, çayım, şirin çay eləyirəm, qurtum-qurtum içirəm ki, yəni, biraz da əyəm, məsəl üçün, həyəcanlanırsa. Dünən, məsəl üçün, evdə bir söhbət oldu. Yəni, mən onu özümə yaxına bıraxmadım, amma bir anlıq gördüm ki, vəziyyətim pisdir. Momentənlə bir stakan kompot, vəziyyət düzəldi. Deməli, sözümün canı nədir? İnsan çalışmalıdır, sakit yaşamalıdır. Bu, mənim fikrimdir. Mən heç kəsindən nə mübahisə eləyə bilmərəm, heç nə. Mən özümlə danışıram. Yəni, siz görsünüz ki, mən evdə nə qədər hərəkət eləyirəm və mənim yediyimi görsünüz. Yəni, mənim köklüyümə səbəb yoxdur. Elmirə xanım, əgər insanlar bu qədər özlərinin psixoloji faktorunu özləri, öz əllərində olsa cilovlaya bilsəydilər, düşünürəm ki, dünyada ümumiyyətlə heç bir xəstəlik olmazdı. Nəinki şəkəri, cəlbət və digər. Həki xəstəliklər uzaq olsun. Elmirə xanıma Allah can sağlığı versin. Allah sizə o qədər ömür versin ki, biz 20 il bu verilişi davam edəsiniz. Allah sizə ömür versin. Şəfa xanım, sizə də Allah ömür versin. Mən bircə dəqiqə olar, Fərid, sözü kəstim. Buyurun. Deməli, mən soğanı yaxşıca qızartdım. İndi diyetologun yanında yenə, mən xoşum gəlmir soğan diri qalsın. Mən bura bir xoriyə qaşığı tomat əlavə elədim və küftələrimi bura əlavə eləyirəm. Və gür xotda, mən həmişə qızlara vurğuluyuram onu, gür xotda biz indi gözləyəcəyik ki, bizim küftələrimiz yığılsın. Niyə gür xotda ət çatdırmasın, kəfin buraxmaq? Amma buraxmayacaq. Ona görə ki, mən o əti çox yoğurmuşam, soyducuda qalıbdır. Ona görə çox bir gözəl bir görüntü olacaq. Gözləyək verilişimizin sonun və inanıram ki, onu yiyib, yox, birinci hansını yezim görsün, deyəm. Onu özüm qərar verərəm. Gəl belə eləyək, yeməyi yiyəsən, istəyən keksi, istəyən də mənim detoksumu içərsən. Tort olsun, yanında bu olsun, yanında bu olsun, yanında bu olsun, hamısı olsun. Qıstayt, onu da burada vurgulayım elə, yeri gəlmişkən bir dənə yeni bir çay paylaşacağım. Hansı ki... Bu verilişdə. Bəli. İlk dəfədir, mən bir çox efirlərdə olaram. Amma sizin bugünkü efirdə ilk dəfə elə bir çay paylaşacağım. Bəli, sizi izləyirik qonşu kanallarda və hər həftə sonu orada olursunuz və müxtəlif təyəmlər hazırlayırsınız. Amma dedik ki, bizim proqramada gəlin və bizim üçün də maraqlı təyəmlər, desertlər və yaxud kokteyl hazırlayın. Bir-bir sayın, orada maraqlı, qavalı görürəm. Deməli, Fərid, bu nədir? Bu bir günlük, bir detoks günü deyim, bir təmizləyici gün deyim. Yəni, fərqi yoxdur, özünüz necə istəyirsiniz, özünüzə onu qəbul edə bilərsiniz. Burada bizdə olacaq detoks və olacaq bizdə kəkik çayı. Kəkli yox? Yox, bax, kəklik başqa, kəkik. Kəkik çayı nəyə görə məsələn, mən bugün bunu seçmişəm. Çünki kəkik çayı kimlərdə ki artroz var, kimdə ki oynaq problemi var, artıq 30 yaşından sonra bunu istifadə edə bilərsiniz. Bunun nastoykalarını da istifadə edə bilərsiniz, bunun çaylarını da istifadə edə bilərsiniz. Bu nədir? Deməli, bir ovuc kəkik otunu biz dəmləyəcəyik 200 ml suda və üzərinə bir dilim limon. Eləyək, başlayaq. Bundan başlayaq, sonra da detoksumuza keçək. Çünki sənin orada desertin var, Fərid.
Onu da düşünürəm elə bu kəkik çayını istifadə edə bilərik. Baxarıq, yoxlayarıq. Bəli, bax elə bu, bu bir ovuc, baxa bilərsiniz, bax belədir Fərid, görürsünüz, bax belə bir şeydir. Buyurun. Çox da gözəl ətri var, biraz kəkliyotun ətrindədir, amma... O deyil. O deyil, xeyir. İsti su lazım olacaq sizə? Bəli, mənə qaynar su lazımdır. Elmər xanım, sizə nə lazımdır? Bir ovuc bunun. Hələ heç nə. Çayınız yenidir, təzəliyim çayını. Çayım yoxdur. Ab bu dəqiqə. Mən niyə elə səhv eləmişəm? Estağfurullah. Stəkanınız elə budur. Elmirə xanım da dadına baxar mənim kəkik çayımın. Onu da deyim ki, şəkəri də təmizləyir, arterial təzyiqi bərpa edir. Buyurun Elmirə xanım çayınız. Təşəkkür edirəm. Bu da sizin suyunuz. Dənə zəhmət olmasın. Neçə dəqiqə qalmalıdır belə? 5-10 dəqiqə dəmlənir. Deməli, artıq bizim çayımız hazırdır. Bu kəkik, bax, kəklik yox, kəkik, bir ovuc, iki dilim limon. İstəsəniz bunun üzərinə ya bir çay qaşığı bal, ya bax, burada məndə qara gəvalı var. Qara gəvalı da əlavə edə bilərsiniz. Bəli, bəli. Sonra çayı bunun içəndə elə bu gəvallar yumuşalacaq. Elə onu da yiyirsən. Bəli, elə onunla bərabər gələcək. Həm şirniyyat tələbatı aradan götürəcək, həm zövqlə o çayı içəcəklər, həm təbii ki, arıqlayacaqlar və digər xəstəlikləri aradan götürüləcək. Və Elmirə xanım artıq kiftələri... Deməli, kiftələrim yığılıb, Şəfə xanım da görür, sən də baxın, görün. Görürsünüz ki, kəfi yoxdur. Kartof burada zövqə görədir. Bugün indi hava deməli sərindir və mən kartof bura əlavə edirəm. Amma yalnız zövqə görə. Və məsəl üçün rizə küftənin ətinə düyü də zövqə görədir və kim ki pərizdə oturur, düyün əvəzinə bulqur əlavə eləyə bilər, incə bulqur, o da problem deyil. Deməli, kartofu əlavə elədim. Və mən bura suyumu əlavə edirəm. Neçə dəqiqə bişəcək? Kartof hazır olana qədər. Vamxotda yoxsa? Vamxotda, təbii. Yəni, mən xörəklərin vamxotda bişirməyin tərəf keçəyəm. Əvvələ niyə? Xörək öz minvalındadır. Suyun, bax, görün mən suyu nə qədər tökdüm bura, əlavə elədim. Xörəyin üstünə çıxana qədər. Amma əyən mən bunun... Xodun artıq eləsən, deməli, o nə olur? Bütün maya qaynır, quruyur və siz məcbur olursunuz bir dəfə də orası su əlavə edir. Dadı itir. Dadı itir. Və mən buna duz vururam. Bəh. Deyirəm, ac. Mən bura. Fərid, deyirəm də ona görsən bu yeməklərdən Elmirə xanım əllərdən sağlıq. Fərqli olaraq, qırmızı istiyot. Bu yaxşıdır. O gün İnstagramda oxumuşam ki, pandemiyakası istiyotdan qorxur. Ümumiyyətlə, bütün ədəvalar faydalıdır. Burada sarı köklüdür, burada karidir, burada paprikadır, burada pul biberdir, burada acı qara, qırmızı istiyotdur. Onlar hamısı virus əleyhinə və bakteri əleyhinədir. Baxın, siz dietoloqsunuz, deyirsiniz, bunu yiyin, bunu etsin, bu olar, bu olmaz. Bəzi insanlar da var ki, tam olaraq deyir ki, yox, mən az yemirəm heç nə. Bu pəhriz sayılır, yoxsa... Yox, bu acılıq sayılır. İntihar. Yox, mən deyərdim, bu özəllərindən özlərini acılığa məhrum edirlər və sonra da deyirlər ki, mən xəstəliklər əldə etdim. Özləri də düşünmürlər ki, elə o pərizlər... Az qalmalı. Bəli, az, mən ümumiyyətlə, Fərid, mən ac qalmıram. Siz yəni, özünüz necə formada qalırsınız? Yəni, baxın, mən səhər elə olur ki, məsələn, müəyyən günlərim var ki, məsələn... Bu bozbaşdan yiyirsiniz, yoxsa yemirsiniz? Yəni, düzdə desəm, yemirəm. Kimə yemir olar? Amma Elmirə xanımın xətrinə bugün onun dadına baxacaq. Yox, elmirədə yox. Tutaq ki, pəhriz saxlayıram mən. Niyə yiyə bilməz ki, bozbaş? Bir dəfə yiyə bilərdik, sonra bir dəfə, ümumiyyətlə, pəhriz, həftədə bir dəfə ürəvi istədiyi yeməyi, ya səhər yeməyinə, ya günorta yeməyinə az miqdarda yiyə bilərsiniz. Az miqdarda. Bu da belə deyilər, çikmil deyirlər də. Çik dey, bəli. Ona çikmil də deyirlər, çik dey də deyirlər. Necə ürəyi istəyir, hərdən mən biraz başqa cürə deyirəm, deyirlər ki, Şafa xanım öz istədiyi kimi deyir. Amma doğrudan bu elə bir, yəni var. Bilirsiniz necə? Elə bir ki, bax sizə bir sir açım. Hətta istəyirsiniz ki, heç nə etmədən, qoy elə detoksdan keçdi, indi bu bir faydalı məsləhətimi paylaşacağım Fərid sizin efirdə. Əgər istəyirsinizsə, kilolardan azad olasınız. Əgər istəyirsiniz, o qarın nahiyyəsində, smitlərdə, buxaqdan və digər xoşunuza gəlməyən qalifələrdən, əsas xanımlardadır qalifə, yağlardan azad olasınız. Baxın, nə pəris demirəm, nə idman demirəm, heç bir sayırmaya istifadə etmədən. Çox hasant, 15 dəqiqə gündə edirik. Nə edirik? Nə?
Onu efirin sonunda deyəcəm. İndi detoks edeyim, efirin sonunda detoksu onu deyəcəm. Detoksu başlayın. Deməli, bizdə nədir? Burada bizdə detoks üçün ananasdır. Bunu mən daha test edim, mənə rahat olmaq üçün doğrayıb soyuducuya, buzlamaya qoyuram. Sonra o soyur, belə sərin olur, mənə xoş gəlir. Bizdə burada ananasdır, burada bizdə kividir. Cəfəridir. Qara gavalı ilə burada da istifadə edəcəm. Bir də darçın tozudur. Əlavə edin. Aha. Bizdə burada ananasdır. Artıq doğranmış görürsüz. Bəli. Burada bizdə cəfəridir. Cəfərini niyə mən bu gün götürmüşəm? Çünki bunun tərkibində ursol turşusu var. Ursol turşusu birbaşa nə edir? Birbaşa elə o yağ yandırıcı effekti verir. Adamlar sual mənə verir ki... Cəfər edir də bunu. Bəli, adamlar sual verir ki, hansı qidalar arıqladır? Sırf arıqladan qida yoxdur. Var qida hansı ki metabolizmanın çalışmasını artırır, var qida hansı ki bədəndə artıq mayeni aparır. Sadəcə olaraq müəyyən qidalar, məsələn burada ananasdır, cəfəridir, burada kividir. Bunlar bir-birindən, bir-birinin təsirini artıraraq yağ yandırıcı effekt verirlər. Yəni o düşüncə var ki, mən yalnız, məsələn, qocu toxumları yiyim, chia toxumu yiyim və ya sairə yiyim, aclıq edim, siz dediyiniz ki, o düzgün fikirdir. Mən burada darçın tozu götürürəm. Bu da darçın. Çubuğu olmazdı ki, burada sınav edir. Çubuğu yox. Çubuğu, məsələn, o çayın üzərinə əlavə edə bilərlər, zövqlərinə uyğun. Baxın, hörmət tamaşaçılar, verilişin sonunu gözləyin, ekrana yaxın eləşin. Çox maraqlı bir yeni... Şafa xanımdan bir məsləhət olacaq və Elmirə xanımın bu bozbaşının dadına baxacaq hamımız bir yerdə. Bunun üzərinə şüür burasınız. Yox, keşniş. Bu, iminə bu xoryayın göğərtisi keşnişdir. Bir də ki, xoryayı xanımlar çalışsınlar, çox qarışdırmasınlar. Emre xanım, gərək sizin yanınıza bir stajirovka gəlir. Baxın, mən iki nəfəri... Mən düşünürəm ki, sizin yanınıza stajirovka gələcək. Elədir də, Elmirə xanımın səhifəsində nə qədər insanlar oradan öyrənir, nə qədər insanlar oradan faydalanıb, təcrübələnib. Baxın, bir dən bağışlayın, mən ortanızda dayanmışam. Yəni, ortanızda dayanmışam, bir tərəfdə... Bu tərəfdə dadlı yeməklər hazırlanır, bu tərəfdə isə sağlam yeməklər hazırlanır. Diyetik, arıqladıcı. Bir tərəfdən yeyirik, bir az kilo alırıq, bir tərəfdən də yeyirik, bir az arıqlayırıq. Nəsə deyirik? Burada nə var ki, küftə bozbaş döyür, küftə bozbaşın küftəsini yiyin. Bəli, bəli, olar. Ya da ki, kartofun. Fərid, elə o çıxmıl günü, çıxmıl günü, qoy bizim tamaşaçılar, bazar günü, bugün hal-hazırda bazar günüdür, gün orta yeməklərinə, elə bu kiftə bozbaşdan yesinlər, üzərinə də bizim hazırlanmış kəkik çayından içsinlər, axşam da yatmamışdan qabaq detoksu içsinlər, bir dənə də siri efirin sonunda deyəcəm, gündə 15-cə dəqiqə edirsiniz, nə pulunuz getmir, nə idmana getmirsiniz, nə yeməyinizi dəyişmirsiniz. Artıq kilolardan tez bir zamanda azad olursun. Bütün sirlər birazdan açılacaq. Gözləyə verilişin sonu. Mən də bugün çıxmalı günüm. Diketim, bəzi yiyin. ATV-də reklamlar. Reklamlar bitdi. Verilişimiz davam edir. Hörmətli tamaşaçılar və birbaşa Şafa xanıma keçmək istəyirəm və tez onu hazırlayın. Çünki zamanı intizardadır. Bəli, sizləri çox intizarda qoymaq. Deməli, ananas, kivi, darçın tozu və cəfəri. Cəfərini dedim, yeni ursol turşusu var. Hansı ki, məhz arıqladıcı effektə malikdir. Darçın bizdə xrom tərkiblidir. İnsulin dirəncliyi, şirniyyat sevən insanları bu aslacağını aradan götürür. Və burada qazlı su, mineral qazlı su. Bəs qazlı su deyirlər ki, ziyandır da. İndi mən onu da sirrini açacağım. Qazlı su nəyə görə? Kimlərdə ki, mədədə müəyyən aerob və anaerob bakteriyalar var. Bu, o insanlara çox gözəl effekt verir və eyni zamanda bu bizim detoksumuzu elə bil dadını dəyişir, əhval-ruhiyyəmizi artırır. Bunu elə bir stakan bu şəkildə bunun üzərinə qatırıq. İstəsəniz, mən buraya icazə verirəm, məsələn, bal əlavə edə bilərsiniz, yarım çay qaşığı doşab əlavə edə bilərsiniz. Bir də bura mən kokos yağı əlavə edəcəm. Bax, kokos yağı nəyə görə? Çünki bu, dərimizi təravətləndirəcək. Eyni zamanda mədə bağırsağımızı çox gözəl çalışdıracaq. Eyni zamanda çox gözəl qoxusu da var. Belə də yemək olar. Çaya da qatmaq olar. Bunu mən kofeyə məsləhət görürəm. Səhər kimlər ki, kofe içirlər. Kofenin üzərinə bir çay qaşığı kokos yağı. Kimdə ki, qəbizliyi var, bir xoryaq qaşığı kokos yağı. Və bu şəkildə bizim... Demək olar ki, 2-3 dəqiqə hazır olur. 2 dəqiqə. 2 dəqiqə qayıtlı olur. Mənim bu detoksum tez hazırlanır. Deməli, bunu axşam yatmamışdan öncə, 1 saat öncə qəbul edə bilərsiniz. Hər axşam qarın piylərindən tez bir zamanda azad olacaq. Bunu necə çıxardıram? Bir dənə baxışdım.
bir dənə Fərid bizə kömək eləsin. Mən bu işə mən baxıram. Bəli, bəli, neyinəyək? Buyurun, mən əlavə edirəm. Görün necədir Fərid? Elə Elmirə xanım da dadına baxar. Baxarıq. Bunu da burada mən gəvalıdan qoymuşdum. Gəvalını artıq çayımıza qatdıq. Gəvalın tərkibində ursol turşusu var. Bunlar bərabər olduqca çox gözəl bunlar efekt verir. Bunları mən aparıram. Bugün bunları hazırladıq. Deməli, burada nədir? Bir daha vurğulayım. Demək, kəkik çayı, bir ovuc kəkik, bir iki dilim limon, bir də qara gəvalı. Kəkik arıqladıcı efekt, qurt qovucu, metabolizmanı çalışdırıcı efekt, vitamin C ilə çox gözəl efekt verir. Və gəvalı olan ursol turşusu var, o da arıqladıcı. Bəs bu? Smoothie isə bunu axşam yatmamışdan öncə hər gün 10 gün ərzində istifadə edin və mənə Instagram səhifəmə yazarsınız ki, qarnınız necə düb-bələm düz oldu. Tərkibini bir daha vurğuluyuram. Ananas, 2 xalqa mən donmuş istifadə elədim. 1 ədəd kividir, 1 ovuc cəfəri, amma bu kökləri olmadan ki, köbut olmasın. Bir də bıçağın ucunda darçın tozu ilə kokos yağı da 1 çay qaşığı. Kimlərdə ki, qəbizlik var. Baxın, kimdə ki... Biraz xərc aparanda, amma arıqladır. Yox, Fərid, harası xərc aparanda. Kokos yağı da baha şeydir. Fərid, o dərmanlara ki, insanlar xərcləyirlər, o ondan qat-qat-qat-qat çoxdur. Yəqin ki, Elmirə xanım məndən yaxşı bilər. Orası da düzdür. Bəli, qoy bunu etsinlər. Sözümü daha götürürəm. Düz dərmana verən pulu buna verin, sağlam olun. Bəli, sağlıqlı arıqlayın. Daha ətraflı məlumat üçün Şafa Yadigarova Instagram səhifəsinə daxil olun. Mənim səhifəmə daxil ola bilərsiniz. Elə Elmirə Qədirovun səhifəsinə daxil olun və dadlı təamları oradan əldə eləyin. Və sonda bir siz demişdiniz, onu da deyim, mən bunu götürüm aparım. Bəli, bəli, mən sizə söz vermişdim ki, nə edək ki, gün ərzində bunu 15 dəqiqə edərək, nə idmana vaxtımızı sərf eləmirik, nə hansısa qidalardan istifadə eləmirik, cibimizə zərər vermir, vaxtımız zaten 15 dəqiqəmiz itiririk. Deməli, nə edirik? Bizim bədənimizdə əsas boz və ağ yağlarımız var. Boz yağlar ovcumuzun içində, üzümüzdə, eyni zamanda belimizdə və bu qədər, bu hissələrdədir və bunu nəyin edirik? Deməli, birinci növbədə bir taz soyuq su. Əllərimizi və üzümüzü 15 saniyə bura salırıq. Heyif ki, mən burada göstərə bilmərəm, təəssüflər olsun. Gələn dəfə üzümü tasını salacaq. Bir tas soyuq su götürürük, əllərimizi, ovcumuzu və üzümüzü 15 saniyə saxlayırıq, çıxardırıq. Bunu edirik gündə bir dəfə 15 dəqiqə. Bu bizim məhz o biri var, ağ yağlar, hansı ki bizə toplantı verir. Bunlar yağı toplayan bir funksiyaları var, fəaliyyəti var. Bir də var boz yağlar. Bunlar əksinə yağlar. Yandırıcı, istini verici bir fəaliyyətə malikdirlər və bunlar əsasən, yenə də deyirəm, üzümüzdə, boğazımızda, belimizdə və ovcumuzun içindədir. İndi o haranı arıqladır? O, ümumiyyətlə, bütün bədəndə. Əgər bu hissləri biz aktivləşdiriksə, boz yağları biz aktivləşdirmə hesabına, biz ağ yağlarda... Onda əli soyuq su ilə elə bir yüz eyni şey? Yox, adicə insan var ki, gün ərzində o 2-3 saat 15 dərəcəli otaq temperaturunda olsa, məsələn, otaq temperaturu normada 22. Gün ərzində 2-3 saat 15 dərəcə temperaturda olsa, artıq bu krioterapiya... Yox, boz yaxqəcəcə pneumoniya gələcək, yəni... Yox, zətən o olmur, Fərid. Yəni, dünyada da bu qəbul olunub, yəni bir çox prosedurlar var. Necə aromaterapiya var, necə krioterapiya var, elə də bu elə onun bir növüdür. Nəyə görə insan kofi, mən deyirəm ki, səhər acqarına kofi içməyin. Yəni, hal-hazırda çox aromaterapiyalar kofeynədir. Kofeynin ətrini edirlər otağa. O ətir insanda əhval-ruhiyyəni artırır və hansısa şirniyyat yeməyi istəyini azaldır. Yəni, bu, mən subut eləməmişəm, bunu artıq dünya qəbul edib və alimlər bunu qəbul edib. Onda dediniz ki, soyuq tasın içərsə əlini. Bəli, soyuq tasın içinə 15 saniyə əllərini və üzünü salırlar, 15 saniyə çıxardırlar və 15 dəqiqə ərzində bunu edirlər. Bir də gözəl xanımlarımız, əgər bunu edirsinizsə, sizdə baxın, əsasən yağ qadınlarda hardadır, bəylərdə də var, puxaq. Və bu, bax, Fərid özünə bax. Bəli, bəli, bəli. Aha, qarında, Fərid, gəlin belə ilə bir ay edək sizlə və bir aydan sonra elə efirdə tamaşaçılarınızı göstərək. Yəni, xəstəri olun, sağ qalsam, puxaq. Zarafat edirəm, həqiqətən bu faydalı məsləhətləri Şafa xanım boş-boşuna demir, bu araşdırılmış və təsdiq olunmuş məlumatlardır. Təşəkkür edirik Şafa xanım sizə. Siz sağ olun, çox sağ olun. Bizə məlumat verdiniz, sizi yenə gözləyirik. İnşallah, çox sağ olun. Və biz qısa araya çıxırıq və qısa aradan sonra isə bu təamların dadına baxacaq.
Yəni diyetdən danışsaq və eləsək də Rizə küftə bişincə mən İslah kekin reseptini xatırladım. Bir-bir xatırladın. Deməli 5 yumurtanı stakan yarım şəkərlə mən çaldım ağarana qədər vanillə birlikdə. Sonra kütlə ağarandan sonra mən ora əlavə edirəm. Bir armudu stakan duru yağ. Dəxlisi yoxdur. Qarğıdalı da ola bilər, günə baxan da ola bilər və bir stakan süd. Və onu ucə əl teliylə biz qarışdırmalıyıq. Ora əlavə edirik kakaonu. Və biz o çalınmış kütlədən Fərid bir stakan götürürük, iri stakan. Təzdən kütləni götürəndən sonra biz ora əlavə edirik 2 stakan unu, bir də qabartmanı. Yaxşı qarışdırandan sonra yağlanmış qaba. Mən niyə 4 bucaq qab işlədirəm? Onu doğrayanda kusoklar çox səliqəli çıxır. Yəni ki, həm də ki, məsəl üçün, belə deyim, məsələn, sizdə qonaq 12 nəfərdir və siz uca evdə elə tarazlaşdırırsınız ki, orada 16 kusok çıxamalıdır. Yəni 12 kusok yiyildi, yəni zapasda yerdə 4 var. 4-də qonşu. Yəni mən ümumiyyətlə piroqları, keksləri xoşlayıram 4 bucaq formada işlətməyə. Yəni, yumru tavada kimi çıxar az olur. Daxı, yumru elədi, belə kəsənlər var, ona kəsdi, elə də eləyə bilərik də, belə yumru ağızlıqlar olur, kəsməyəcək. Yəni, stəkanın ağzı ilə. O, ev xanımların fantaziyasıdır. Amma orada sos var da, o sosu tökəndə, üstünə gəzdirəndə, o tökülə bilər də. Onun üçün də bu cürünə qap münasibdir. Bax, indi gör, sosu mən gəzdirmişəm üstünə. Görsən, qabının qırağındadır. Artıq yayılır. Və indi o kıçanı ki götürəndə... Hə, niyə? Olmur ki, başıma dönərəm sən. Bir dənə zəhmət olmasa, dadına baxaq. Mən oradan boş qal götürməzəm sizə. Zəhmət olmasa. Həqiqətən, çox sevdiyim bir təamdır. İndi görək necə bəyənəcək. Nə çox yağlıdır. Yəni, belə deyə bilərəm ki, islah keki kim fikirləşibsə, məndən inciməsin. Restoranlarda da belə olmur, bu aparıb satmaq olardı restoranda açıq olsaydı. Çox tatlıdır. Mən keyf səndə. Kekləri, muffinləri gördün, dedin satmağa. Qəşək bir yer açıqinə. Eləyərik də gələcəkdə. Əziz xanımlar, hərçən ki, salamlaşmadım bugün. Fəridi görəndə həyəcanlanıram. İndi salamlaşın, nə olar ki? Mən burdan öz izləyicilərimi, bəyləri, xanımları, hamınızı salamlayıram. Çox sağ ol ki, hər bazar günü ikin yarısı ekran qarşısında oturub mənə baxırsınız. Mənə çox xoşbəxt edirsiniz, şad edirsiniz. Bütün Azərbaycan xalqına mən can sağlığı arzu edirəm. Və inanız ki, çalışdığım, əziyyət çəkdiyim sizi üçündür ki, sizə bu cürünə gözəl, ziyanı olmayan, faydası olan şirniyyat təqdim edəyim. Bir yədənə. Şafan baxırsa verirsə gedib. Ondan sonra şafan düzəltdiyini içərəm də. İnanın, hörmətli tamaşaçılar, bundan hazırlasaz, yəni bu formada eyni qramla hazırlasaz, yəni yağı da eyni eləsəz, Elmirə xanım dediyi kimi... Azaltmışam, yağını da azaltmışam, şəkərini də azaltmışam və gör necədir ki, yəni evdə iradə də bunu çox xoşlayır, o nəyə görə? Görsün ki, adamı vurmur, yəni ki, şirinliyi yerində. Amma əyən burada o yekə stakan şəkər olsaydı, duru yağ olsaydı və süt, onu ucə, yəni ki, belə daha yaxşıdır. Gəl belə danışaq, bunu bu həftə elədiniz. Gəlin həftədə limonlu kek istəyirəm. Eləyə bilərsiniz? Olar. Elə bir gələn bagajı verir. Məndə limon rulet resepti var. Rulet var, hə. Hə. O çox qəşəkdir. Yəni, onun xəmiri standart deyil. Orada qatlaşdırılmış sütdir. Amma unikal bir gözəl dadı var. Gəl, belə eləyək də. Bunu öyrəndilər bu həftə tamaşaçılar, xanımlar. Yəni, gələn həftədə istəyirik ki, bizi izləyin, bizi gözləyin. Yəni, bu resepti, bu reseptini, rulet reseptini, limonlu rulet reseptini efirdə, mənim süfrəmdə görəsiniz. Yəni, ətraflı bu resept haqqında məlumat almaq istəyirsinizsə, Elmirə xanımın səhifəsinə daxil olun. Orada ətraflı bütün məlumatlar var.
Mənim də xörəyim artıq hazırdı. Deməli, mən bu xörəyimin keşnişin indi hamısını yox, bu qısmasını indi əlavə edirəm. Və qalanı xörəyə çəkildiyicə kim istəyir, öz boşqabına əlavə edə bilər. Əziz xanımlar, məndən sizə tövsiyə, yəni ki, düzdür, belə deyim, biraz yekəlik olmasın. Mənə başqa aşbazlar da baxır, yəni ki, mənə çox xoşdur. Mən sizə xanımlar, ev üsulunda professionalca hazırlanan prosesləri təqdim edirəm. Elmirə Qədirovanın fərqi odur da, yəni odur ki, biz Bəli. Burada bəzənmiş cümlələrdən, qeyri-adi cümlələr istifadə edirik. El dilində, loru dilində, yəni başdaşa salıq ki, bu belə edirsə, bu da götürsən, buraya əlavə edirsən. Bəzi insanlar var ki, orada Cəfəri əlavə edir, inansa dəli oluram. Yox. O eləyərlər. Cəfəri bura gəlmir. Olmaz. Cəfəri mənim üçün ancaq borçdur. Mən üçün də. Yəni kim nə deyir desin, yenə deyirəm, hamının zövqü müxtəlifdir. Bir də lahmacununda yaxşı gedir Cəfəri, lahmacunun arasında. Bəli. Başqa heç nə? Yox, borşun başqa yeri də, məsəl üçün, xorey var ki, ara əlavə eləmək olar. Amma bizim dədə-baba ət xoreylərində keşnişdir. Keşniş. Özü mən sizə vurğulayım ki, keşniş hər yerdə olur. Məsəl üçün, Türkiyənin özündə keşniş yoxdur. Yox, Almaniyada var, amma belə biz neçə, iki yerbəyəsə Onlarda olsa da, ətri elə Bu deyil. Və əziz xanımlar, yarım kilo ətdən məndə burada bu saatı, bir dəqiqə mən deyim, 1, 2, 3, 4, 5 nəfərli xorey var. Və onu axtarsaq büdcə. Bir nəfərə çatmış. Deməli, səhifəmə keçid alarsınız, Rizə küftənin resepti var. Çox xoşuma gəlir ki, veriliş zamanı reseptlər yazılır. Çox sağ olun. Bəli. Sizinlə işləmək mənə çox maraqlıdır. Sizinlə işləmək də mənə xoşdur. Təşəkkür eləyirəm. Və belə deyim, Rizə Kiftə yenə vurğulayıram ki, milli mətbəx Azərbaycanın milli mətbəxinə aid xoreydir. Rizə Kiftə sadəcə olaraq mən bugün kartof əlavə elədim. Kartof zövqə baxır. Onu eləmək də olar, eləmək də olmaz. İstəyirsiniz bir az, çox yox, düyü də əlavə eləmək olar. Yenə deyirəm zövqə. Bizim xanımlarımız möhtəşəm xanımdır. Fantaziyaları tükənmir, eşq olsun, quzu kəsərəm onlara. Sizə də quzu kəsərəm. Baxın, sizə dediniz ki, D vitaminim çatmır. Bəli. Siz bilirəm, istifadə edirsiniz Depavitdən. Buyurun, sizə hədiyə eləyirəm. Belə, hörmətli tamaşaçılar, bugün biz verilişdə ıslak kəki hazırladıq. Islak kəkin püf nöqtəsi o oldu ki, yenə deyirəm, Elmirə xanım dəyişikliyi eləyib, orada yağı az qatır, bir də şəkəri, şəkəri azaldıb. Nə qədər azaltmışsınız, bir onu yenə deyin. Və belə deyim, Fərid, bağışda sözü kəsirəm. Islak kəkin öz sosu var. Orada bir stakan duru yağdır. Orada bir stakan şəkərdir. Amma mənim sosumda onlar yoxdular. Mən kütlədən bir stakan götürmüşəm. Anladım, anladım. Siz həm də isti şokolad satırlar marketdə, müxtəlif markalarda. Onların istənilən növündən ala bilərsiniz. Və o özü də bir kofe, kakao dadı verir. Şokoladın dadını tam başqa cür hiss edirsiniz. Yəni o hazır isti şokoladdan alın, bu ıslak kəkə əlavə eləyin. Mən inanın, burada olanı deyirəm, çox dadlı olub, yəni çox ləzzətlidir. Bu dəqiqə heyət də baxır hamısı, deyir ki, veriliş bitsə də çaş bundan yeyərdik və küftəmiz də hazırdır. Bu noxudsuz küftədir, ənənəvi küftə deyil, fərqli bir yanaşmadır küftəyə. Həm də yenə, yəni xanımlar baxır mənə, cavan xanımlar, kim ki təzə-təzə başlayır xorey bişirməyə, təzə ailə quranlar. Burada kartof olmayan da, Fərid, bunu böyründə, bulqurda bişirmək olar, düyü də bişirmək olar, hətta makaron da bişirmək olar. Elə deyim, qarnir kimi də istəyir. Qarnir kimi, çox belə mükəmməl bir yeməkdir. Bax, qaldı yeməkdən suyun istəmir, bezmisiz. Səhər makaron sözün qoyun yanına kiftələri, bu formada yeyin. Baxın, evdə 2 kartof, 3 kartof, tutaq ki, yarım kilo ət olsa belə insanın istəyi, fantaziyası olsa ondan fərqli yeməklər hazırlaya. Səhifəmdə əsas xörəklərin resepti yarım kilo ətdən təqdimat gedir. Tutaq ki, mənə anam 1 kilo ətinə bilsin nələr hazırdır. Tutaq ki, mənə 1 kilo ət verəndə heç o özüm nəsə ortaya çıxarda bilmirəm. Çünki bu ana əlidir, anaların əli. Bəli.
çox dətli olur. Hər bir övlada da öz anasının bişirdiyi tam fərqli dadlı gəlir. Təbii ki, sadəcə olaraq indiki durumda israfçılıq eləməyin yeri yoxdur. Bəli. Yəni, əyən biz 1 kilo ətdən 3 dənə təam hazırlaya bilərsə, niyə hazırlamayaq? Niyə də hazırlamayaq? Niyə o 1 kilo əti hamısını bişirək? Bəli. Və o 2-3 gün qalsın və sən hər dəfə xoreyə qabağıva gələndə axır deyəsən, yenə bu xoreyə. Bəli, məndə də olub elə. Belə, hörmətli tamaşaçılar, Elmirə xanım, çox sağ olun. Siz sağ minnətdarıq olun. Minnətdarıq sizə. Bugünlük də bu qədər. Növbəti həftə bizi yenə gözləyin. Biz yenə sizin qarşınızda olacağıq və sizə Elmirə xanımın əlindən dadlı təamları təqdim edəcəyik. Sağ olun, salamat qalın. Görüşərik. Verilişin sponsoru Depavit D3 vitamini.